ibtidai siniflərin özündə bax, uşaqların inkişafı ilə bağlı, uşaqların inkişafının istiqaməti ilə bağlı bugün, indi sizin həyata keçirdiyiniz bu müşahidələr əsasında, bax, əsas səhvlər, əsas edilən səhvlər məktəblərin özlərində, müəllimlər tərəfindən, valideynlər hansılardır? Səhvlər burada çox şaxəli gəlir. Yəni, deyək ki, təhsil, Elm və Təhsil Nazirliyi təbii çalışır proqramlar həyata keçirir, bir çox layihə eləyir, inkişaf etdirməyə çalışır. Amma valideynlərin səhvlərindən başlayır hər şey, valideyn səhvləri. Çox ciddi səhvlər var. Bayaq bir nümunəsini dediyim, valideynlər öz keçmiş travmalarını uşağa tətbiq edirlər, bu birinci. İkinci, bunu keçdik, deyək ki, bu hamıda olmur. Hədəflərin düzgün formalaşdırmasını həyata keçirmirlər. Uşaqlara potensialına uyğun olmayan hədəflər qoyurlar. Çox, belə deyək də, çox şeylər gözləyirlər, bu səhvlər. Bəziləri, deyək ki, qızıl ortanı tuta bilmirlər. Aha. Ya uşağı çox sıxırlar, ya çox sərbəst bıraxırlar. Bunların hər biri individualdır deyə, valideyn onu incəliklə tuta bilməlidir ki, harada onu sıxa bilərəm, harada boş bıraxa bilərəm. Aha. Bu da böyük səhvlərdir. Daha biri, valideynlərin o uşağına qarşı həddən çox, belə deyək də, diqqətin nəticəsində olur. Nə olur? Hədəfləri kiçildirlər, uşaqlara uyğunlaşdırırlar. Məsələn, deyək ki, tutaq ki, uğur qazanmaq üçün sən bu nailiyyəti əldə etməlisən. O nailiyyətə az qalmış, az qalıb, çatmayıb. Uşaq ora çatır, gedir və müraciət eləyir müəlliminə və yaxud da ki, indi, tutaq ki, bizə ki, əşi, az qalıb da, bir damcı qalıb da, bunu da edin onun üçün. Aha. Amma başa düşmür ki, o əksinə uşağa stimul verməlidir. Şagirdə stimul verməksən, həmin səviyyəyə qalq. Bu səhvlərdə eləyirlər və nəticə itibarilə uşağını güya qoruyur, amma əksinə uşağa zərbə vurur. Uşaq da gələ deyir, uşaq ağladı. Uşaq ağlasın, pis olsun deyir, məyus ol deyir, onun iki balı çatmadı. Bu məyus olsun, gəl nəfə çalışsın, bu kimi səhvlər eləyirlər, bu bir hissəsi. Və ikinci tərəfdə, mən çox bu yanlışlara deməyə məcburam, müəllimlər tərəfindən edilir, öyrənmə üslubunu dəqiqləşdirmədən dərslər izah olunur. Bu, öyrənmə üslubu elə bir şeydir ki, məsələn, müəllimlərə sual versə, indi o MİQ suallarında, sertifikat sualları salınır. Hə, bilirlər ki, hə, var elə bir tiplər ki, öyrənərək, eşidərək öyrənirlər, eləsi var, görərək öyrənirlər, eləsi var ki, kinestetikdir. Toxunaraq, hərəkət eləyərək öyrənməyə xoşlayır. Üç, öyrənmə üslubu var. Yaxşı, tamam, bunu bildik. Bəs necə müəyyənləşdirmək olar ki, şagird bu tiplərdən hansıdır? Aha. Bunun üçün xüsusi testlər var. Çox maraqlıdır. Bəli, bu testlər var. Biz o testi tərtib etmişik, kariyerə psixologiya mərkəzi olaraq özümüzə adaptasiya elətdirmişik, bunu tərcüm etmirik. 30 suallıq bir testdir və bu test valideynə verilir, iftihai olduğuna görə. Çünki uşağın özünə verəndə özünün yaxşı tərəflərini göstərməyə çalışır və bəzən səhv eləyir. Amma valideynə veririk, valideyn tam uşağı tanıyır, hərəkətlərinə uyğun suallar veririk. O test nəticəsində onun öyrənmə üslubu müəyyənləşir. O öyrənmə üslubu necədirsə, o üslubda ona dərs keçmək lazımdır. Məsələn, bir örnək deyim, uşaq var ki, deyək ki, kinestetik uşaqdır. Müəllim isə deyir ki, düz dur, hərəkətli. Hərəkətli, bir yerdə oturmur. Hiperaktivli ilə buna qaçdırmıyor, əslində, o da hərəkət eləyərək öyrənməyi sevir, daha çox aktiv olsun. Və o uşağa biz deyirik ki, düz otur, əlini partanın üstə qor. Bunu boğuruq, amma əslində necə olmalıdır? Müəllim o üslubu müəyyənləşdirdikdən sonra, tutaq ki, deyək, onu tez-tez löfəyə çıxarda bilər, gəl löfəni sil, pəncərəni bağla, qapını aç, bu kimi hərəkətlər verərək dərsi izah etsə, o daha yaxşı qavrayacaq. Amma müəllim bunları nəzərə ala bilmir. Çünki müəllim özü də bilmir ki, o uşaq hansı üslubdadır. Gələk, onun testlərini aparılır. Bax, biz bu boşluğu aradan qaldırmaq üçün bu testləri öncə keçirdir. Və öyrənmə üslubu testinin aparılması, yəni bunun, deyirsiniz ki, əhəmiyyəti çox böyüdür uşaq. Çox, bunsuz mümkün deyil. Mən bir dənə də fakt deyim sizə, müəllimin özünü qınamayaq. Baxın, müəllimin özünün bir öyrənmə üslubu var, düzdür mü? O şagird olaraq bir cür öyrənib. Bəli. Deyək ki, o göstərərək öyrənməyi sevib, özü də neyinir? Göstərərək öyrədir. Sinifdə isə var eşidərək. Hansı ki, deyir ki, saç tolu nə dedi, diqqətinə çalışına verirsin. O tip uşaqlar var. Bir də kinestetik. Bu iki qrup... Həm ki, zəhləmizi tökərdilər sinifdələrə, amma ki, bəli. Bu iki qrup geri qalır dərsdən. Tam qavraya bilmir, potensialını aça bilmir. Və bu testi etmədən, necə biz şagirdə başlayıq dərs izah etmək? Bəli, tamamilə düzdür. Yəni, birinci sinifdən artıq bu istiqamət doğru olmalıdır. Çox sağ olun, Samir bəy. Suallarım sizə həddən artıq çoxludur. Hətta efirdən sonra da xahiş edirəm, bir 15-20 dəqiqə vaxt ayırasınız. Belə, əziz və hörmətli valideynlər, bəzən bəli, təhsil mərkəzləri var, tədris bəli, metodikaları var, ibtidailər, təkmilləşdirmə sinifləri, buraxılış fənləri. Amma uşağın əsas, belə deyək, bu psixoloji və qavrama
səbəblərini və özəllərini biləndən sonra məncə daha asan da olacaq həm valideyn, həm övladlar, həm də o kurslarda və məktəblərdəki müəllimlər üçün. Və bunun üçün də siz isim metodikasının müəllifi kariyera psixologu üzrə mütəxəssis Samir Vəliyevə də müraciət edə bilərsiniz. Telefonları da ekranda gördünüz.